Yeni yasamalda təcili olaraq 90 kvadratlıq 3 otaqlı mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsində Bravo marketin yaxınlığında 18 mərtəbəli binanın 18-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə tam təmirli, sənədi qubcu olan bir mənzildir. Mənzilin lift mənzilin qapısına kimi qalxır, yəni mənzil mansard deyil. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağı demək olar ki, binanın qarşısında yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsində Böyük Bravonun yaxınlığında yeni inşa olmuş 18 mərtəbəli binanın 18-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə tam təmirli, sənədi qubcu olan mənzildir. Lift mənzilin qapısına kimi qalxır, yəni mənzil mansard deyil. Sonuncu mərtəbədə yerləşməsinə baxmayaraq mansard deyil. Dəyərli izləyicilər, binanın qazı, suyu, işığı daimidir. Əvvəldə də bildirdiyim kimi yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Bu mənzilin qiyməti 175 min manatdır. Bu ərazidə belə bir qiymətə, belə bir kvadratda mənzil tapmaq qeyri-mümkündür. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.